20 il ərzində ümumi Azərbaycanda görülən işlərə baxdıqda və bu prosesləri təhlil etdikdə həqiqətən də Cənab İlham Əliyevin Ulu Öndər Heydər Əliyevin siyasətini uğurla davam etdirərək Azərbaycanı daha da inkişaf etdirdiyinin, daha da gücləndirdiyinin şahidiyik. Baxın, bütün dünyada bugün müharibələr gedir, qarşı durmalar gedir. Dünyanın bir çox ölkələrində ictimai siyasi sabitlik pozulub, amma Azərbaycanda bugün sabitlik qorunur. Bugün Azərbaycanda inkişaf var. Cənab İlham Əliyevin Qarabağın azad olunmasındakı rolunu xüsusi qeyd etməliyik. Bu işğaldan azad olunma təkcə torpaqlarımızın azad olunması deyil. Eyni zamanda hesab edirəm ki, bu bütövlükdə Ermənistanın və dünyanın bir çox ölkələrinin çirkin məqsədlərinin, niyyətlərinin qarşısının alınması kimi qiymətləndirilməlidir. Hesab edirəm, bu 3 il ərzində Qarabağda həyata keçirilən işlər, görülən tədbirlər, atılan addımlar da Cənab İlham Əliyevin Azərbaycan xalqı qarşısında xidmətlərinin növbəti bir göstəricisi, növbəti bir hesab edirəm ki, əlaməti idi. Biz Qarabağı həll etdik, yeni bir mərhələyə daxil olmuşuq və bu mərhələ inkişaf, sabitlik, Azərbaycanın dövlətçiliyinin, müstəqilliyinin gücləndirilməsi mərhələsidir və bu dövrdə də Azərbaycana məhz güclü, qətiyyətli, prinsipial dünya dövlətləri tərəfindən qəbul edilən, etimad göstərilən bir liderə bizim hər birimiz səs verməliyik və hesab edirəm ki, o da məhz Cənab İlham Əliyevdir və biz əminik ki, xalqımız bu seçkilərdə də öz vətəndaş mövqeyini ortaya qoyaraq Azərbaycanın daha da güclənməsinə, Azərbaycanda rifahın, inkişafın artmasına öz töhfələrini verəcəklər.